Təhsil bir millətin gələcəyidir. Bununla bağlı olaraq ölkəmizdə hər daim mühüm addımlar atılır, müəyyən işlər görülür. 2023-2027-ci illər üçün Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair dövlət proqramında təhsil sahəsinə də xüsusi önəm verilibdir. Və nəticə etibarilə Naxçıvan Dövlət Universiteti 2023-cü ildən başlayaraq bu istiqamətdə çox mühüm işlərə imza atıb. Naxçıvan Dövlət Universitetinin tabeliyində Beynəlxalq Məktəbin yaradılması, gimnaziyanın fəaliyyətə başlaması və yaxud da bir sıra yeniliklər bu dediklərimizə misal ola bilər. Naxçıvan Dövlət Universitetinin imza atdığı daha bir uğur isə bu günlərdə hər kəsi sevindirdi. Enactus Naxçıvan komandası ölkə üzrə çempionatda birinci yerə layiq görüldü. Müasir təhsil sistemi tamamilə tələbə yönümlü təhsil sistemidir. Və bunun nəticəsidir ki, tələbələrin istər tədris tək fəaliyyəti, digər və yaxud da aktivliklərin hansını götürsək, tələbələrin inkişafı üçün geniş imkanlar yaradır, geniş stimullar yaradır. Xüsusilə biz bunu son dövrlərdə daha çox hiss edirik. Demək olar ki, Naxçıvan Dövlət Universitetinin tələbə təşkilatları dünyanın bir sıra nüfuzlu tədbirlərinin iştirakçılarıdır. Biz bunu istər Texnofestdə görürük, Robotofestdə görürük, texnoloji pazarlarında görürük, müxtəlif startaplarda görürük və əlbəttə ki, Enactusda görürük. Bu layihələr içərisində düzdür, bunların ən üstün xüsusiyyətdə bir də ondan ibarətdir ki, heç vaxt tək tərəfli olmur. Xüsusilə biz Enactusa baxanda, Enactusa bir neçə fakültənin, bir neçə müxtəlif sahələr üzrə fikirləri olan, ideyalar olan tələbələrin bir araya gəlməsidir ki, bu da həmişə uğurlu nəticələrə gətirib çıxarır. Və biz bunun illərdir yaxşı nəticələrini görürük. Artıq Naxçıvan Dövlət Universitetinin Enactus komandası demək olar ki, 5-ci dəfə ölkə çempionu oldu, milli çempionu oldu. Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyi, Azərbaycan Gənclər Fondu, eyni zamanda Tələbə Təşkilatları Birliyi, həmçinin Enactus Azərbaycan Birgə Təşkilatçılığı ilə artıq hər il təşkil olunan milli çempionatlarda tələbələrimiz öz aktivliyini göstərməkdədirlər. 10-da vurğulayaq ki, ölkə üzrə 12-16 avqust tarixlərində Enactus Azərbaycan milli yarışı keçirildi. Yarışda iştirak edən Naxçıvan Dövlət Universitetinin komandası 2024-cü il Enactus Azərbaycan milli yarışında qalib oldu. Beləliklə, Naxçıvan Dövlət Universitetinin yetirmələri Qazaxıstanın paytaxtı Astana şəhərində keçiriləcək Dünya Kubokunda ölkəmizi təmsil edəcək. Məlumat vermək istərdim ki, Enactus Global platforması ötən əsrin 70-ci illərindən Amerika Birləşmiş Ştatlarında əsası qoyulmuşdur və artıq dünyanın 50-dən artıq ölkəsinin 5000-ə yaxın universitetini əhatə edən kifayət qədər ətraflı və əhatəli bir global platformadır. Hansı ki, Enactusun ümumi mahiyyəti, məzmunu təşəbbüskar, istedadlı və innovativ gənclərin bir komanda şəklində cəmlənərək yaşadıkları mühit, ətraf mühit, yaşadıkları cəmiyyət üçün hansısa faydaların əldə olunması məqsədiyə layihələrin reallaşdırılmasından ibarətdir. Naxçıvan Dövlət Universiteti olaraq biz 2007-ci ildən, yəni Enactus Azərbaycanın Enactus Global'a inteqrasiya olunmasından sonraki dövrdə bu layihənin iştirakçısıyıq və ötən dövrlər ərzində komandamızın kifayət qədər tutarlı nəticələri olmuşdur. Belə ki, Naxçıvan Dövlət Universiteti olaraq biz Enactus Azərbaycan tarixində ən çox Azərbaycan çempionu olaraq ölkəmizi Enactus Global'da, yəni dünya çempionatında təmsil etmiş bir komandayıq. Və bu ildə biz kifayət qədər tutarlı və ətraflı layihələrlə hazırlaşdıq. Layihələrimizdə həm ekoloji, həm iqtisadi, həm də ətraf mühit faktorunu biz cəmləşdirdik və yaşadığımız mühitdə, yaşadığımız cəmiyyətdə olan insanların həyat səviyyəsini, rifah səviyyəsini yüksəltmək üçün müəyyən innovativ layihələr reallaşdırdıq və çox sevinirik ki, 12-16 avqust tarixlərində keçirilən yarım final və final mərhələsində komandamız ən yaxşı nəticə ilə ölkə çempionu adına layiq görüldü və biz düşünürük ki, bizim bundan sonraki fəaliyyətlərimizdə də komanda ruhunu, təşəbbüskarlığı və innovativliyi tətbiq edərək yaxşı nəticələr əldə edib ölkəmizi eyni zamanda Enactus Global'da da daha yaxşı nəticə ilə təmsil edib geri qayıdacaq. Müzik
Xatırladaq ki, Naxçıvan Dövlət Universitetinin Enactus komandası müxtəlif illər ərzində ölkəmizi beynəlxalq yarışlarda təmsil edib. 2011-ci ildə komanda Malayziyanın Kuala Lumpur şəhərində keçirilən SAIF Dünya Çempionatında iştirak edib. 2014-cü ildə isə Çin Xalq Respublikasında keçirilən Dünya Çempionatında ölkəmizi təmsil edib. 2023-cü ildə Niderlandda keçirilən Dünya Çempionatında Azərbaycanı təmsil edən komanda 2024-cü ildə də Qazaxıstanın paytaxtı Astana şəhərində baş tutacaq Dünya Çempionatında ölkəmizi təmsil etməyə hazırlaşır. Bu yarışlar əlbəttə ki, öz-özlüyündə dediyim kimi müxtəlif ideyalardan doğur. Və ideyaların yaranmasında, doğulmasında çox şərtlər var. Bu şərtlərdən ən başlıcası universitetin tələbələr üçün yaratdığı geniş imkanlardır. Yəni, bugün bizim tələbələri biz cəmiyyətin müxtəlif sahələrində görə bilərik. İstər sosiallaşma sahəsində, istər texnoloji biliklərin paylanılmasında, yeniliklərin üzə çıxarılmasında, xarici beynəlxalq nüfuzlu konferanslara iştirak eləmələrində, nəşirlərinin yüksək kvartilli nüfuzlu nəşirlərdə çap olunmasında hər sahədə görə bilərik. Və bizim tələbələr burada həmişə özlərini göstərirlər. Mən xüsusən ötən ilki nəticənin bir müqayisə elədikdə, ötən il bizim tələbələr robotifistdə çox yaxşı nəticələr qazandılar, dünya çempionatına vəsqə qazandılar, texnofestdə iştirak elədilər, texnoloji pazarında, Trabzonda uğur qazandılar, yüksək nəticələr götürdülər və nəhayət, ötən il qeyd elədiyiniz kimi Enactus Azərbaycanın çempionu oldular. Nəticədə biz böyük heyətlə Niderland krallığında olduq. Mənim özüm də orada iştirak elədim və sizə, yəni səmimi demək istəyirəm ki, duyğuları yaşamaq çox fərqlidir. Çünki Azərbaycan bayrağını, ölkəmizin bayrağını müstəqillərə qaldırmaq, Azərbaycanı orada təmsil etmək, hətta orada fərqli etkinliklər olurdu ki, bunların içərisində hər bir qrup öz təqdimatını eləməli idi. Onlar üçün ayrılan vaxt ərzində bizim tələbələr milli rəqs hazırladılar, yəni qısa müddət ərzində milli rəqslə çıxdılar ora. Və həmin olan o prosesləri izlədikcə də, yenə deyirəm, həmişə insan qürurlanır. Və bunların hamısı əlbəttə ki, cəmiyyətimizə, insanlığa, gələcəyə verilən xeyirlərdir, faydalardır. Çünki bu layihələrin əsasına baxdıqda biz baxırıq ki, bu layihələr hamısı qlobal problemlər üzərində qurulmuş layihələrdir. Yəni bu layihələrin əksəriyyəti tək bir, lokal bir cəmiyyətə və yaxud müəyyən sahəyə fayda vermək üçün deyil. Bunlar bütün dünyanın problemlərinə, bugün istər Birləşmiş Millətlər Təşkilatının qəbul elədiyi demək, meyarlar üzərində, problemlər üzərində köklənmiş sahələrdir. Bu uğurlar bizi sevindirir və biz inanırıq ki, gənclərimizin bundan sonraki fəallığı da daha geniş sürətdə davam edəcək. Bunun üçün istər dövlət dəstəyi, istər universitet rəhbərliyinin göstərdiyi dəstək, istərsə də tələbələrin daha geniş sosiallaşmasının böyük rolu vardır. Enactus Global platforması ötən əsrin 50-ci illərində Amerika Birləşmiş Ştatlarında yaranmış bir platformadır. Hazırda dünyanın 500-ədək universitetini özündə cəmləyən bu platformanın məqsədi təşəbbüskar və innovativ gənclərin ideallarından ibarət komandalar yaradaraq yaşadıqları cəmiyyətdə dəyişikliklər etmək və nəticədə həyat keyfiyyətlərini artırmaqdan ibarətdir. Əsas məsələlərdən biri də bizim bu qalib komandanın Dünya Kubokun hazırlıq məsələsidir. Onlar artıq prosesə başlayıblar, dedirik ki, onlar ölkəmizi gəncə təmsil edəcəklər. Enactus ölkəmizə sosial sahibkarlığı tətbiq edir və gənclər bizim Enactus proqramına qoşularaq faydalana bilərlər. Enactus və qoşularaq gənclər eyni zamanda layihə təklif edirlər, hansı ki, həmin layihələr ölkədə olan bir növ benefisiyalara yaxşı dəstək göstərir. Və inanırıq ki, bu ildə Naxçıvan Dövlət Universitetində öz layihələrinin birgə Azərbaycan layiqincə beynəlxalqda təmsil edə biləcək. Hal-hazırda hazırlıq mərhələsi davam edir, onlar təqdimata hazırlaşırlar və mən düşünürəm ki, onları qarşıda böyük rəqiblər gözləyir, hansı ki, biraz çətin ola bilər, amma biz düşünürük ki, onlar bu işin, bu məsələnin öhdəsindən asanlıqda gələcəklər. Xüsusilə mən qeyd eləmək istəyirəm ki, Cənab Prezidentin uğurlu gəncə siyasəti nəticəsində ölkəmizdə böyük imkanlar yaradılmışdır. Onlardan biri də mən Enactus kimi qiymətləndirərdim. Enactus gənclərə bir növ özünü kəşf etmə imkanı tanıyır, biznes prinsiplərinə tanış olma imkanı tanıyır, eyni zamanda onları beynəlxalq arenaya çıxmaq şansı qazandırır. Ki, Naxçıvan Dövlət Universitetinin gəncləri də bu sıradadılar.
Mən onları əslində bir daha təbrik eləmək istəyərdim. Çünki onlar artıq 5-ci dəfə qalibiyyətləridir. Bu da ki, yəni böyük bir nailiyyətdir. Onlara mən bir daha uğurlar arz edirəm. Dedik ki, onlar Azərbaycanı gələcəkdə oktyabrda keçirəcək. 4 oktyabr tarixini keçirəcək. Dünya Kupasında uğurla təmsil edəcəklər. Enactus tələbələrə komanda ilə işləmə, təqdimat və davamlı layihələrinin işlənməsi bacarıları qazandırır. Bundan əlavə Enactus sadəcə bir yarış deyil, tələbələr üçün qlobal bir məktəbdir. Bizim çempion olmağımızın məncə elə ən əsas səbəbi bizim düzgün komanda işimizin qurulması idi ki, həm komanda liderimizin, həm eyni zamanda spikerlərin, təqdimatçıların, yəni düzgün nitqinin olması və layihələrimizin yaxşı olması idi. Bəs biz hansı layihələrlə milli yarışa deməyə qatıldıq? Biz birinci layihəmiz Fast EKG idi. Bu ürək sağlamlığına xidmət edən və insan sağlamlığının qayğısına qalan bir layihə idi ki, burada balaca kiçik bir aparat insanların telefonunda application olaraq yüklənir və insanlara demək ürək sağlamlığı ilə bağlı olan hər hansı bir nüansları, məsəl üçün yolda getdiyi yerdə ürək ritminin azalması, qan təzyiqinin azalması və digər demək nüansları insanların application-ına mesaj olaraq göndərir və təcili yardımın göstərilməsini də təmin edir ki, hər an insan məsəl üçün yolda getdiyi yerdə artıq özündən getdisə, burada təcili yardımın göstərilməsi də mümkün olur ki, məhz həmin cihaz sayəsində. İkinci, demək bizim layihəmiz isə Zero Pollution idi. Biz bilirik ki, bu il Azərbaycanda Yaşıl Dünya naminə həmrəylik ilidir və elə bu məqsədlə biz yola çıxdıq, Zero Pollution terminalları hazırladıq. Və bizim terminal plastik butulkaları alır və həmin plastik butulkalar qarşılığında insanlara pul ödəyir, müəyyən məbləğ ödəyir. Və bizim əsas bir fərqimiz var. Çox yerdə soruşurlar ki, ən əsas bir sual çıxır ki, artıq bu sistem axı dünyada demək tətbiq olunub, Almaniya və digər ölkələr kimi ölkələrdə artıq bu tətbiq olunub. Bəs sizin fərqiniz nədir? Bax, bizim fərqimiz əsası ondadır ki, biz aldığımız plastiklərdən filament hazırlayırıq. Hazırladığımız o filamentlər də bilirik ki, qiymətli məhsullardır filamentlər, qiymətli bir materiallardır. Ona görə də məhz həmin filamentləri satırıq və biz komanda olaraq daha yaxşı bir gəlir əldə eləyə bilirik. Eyni zamanda onu qeyd eləyə bilərəm ki, Enactus komandasının təqdimatı həmin finalda, milli çempionatda digər bütün komandalardan fərqli oldu. Hələ onu qeyd eləyə bilərəm ki, biz səhnəyə çıxanda bizim duruşumuz, bizim özgüvənimiz artıq bəlli edirdi ki, biz elə milli çempionatın qalibiyik. Onu diqqətinizə çatdırmaq istəyirəm ki, bizim şüarlarımız var idi. Hər iki layihəmizin sonunda o möhtəşəm pafosla dediyimiz şüarlarımız var idi. Birinci, Fast EKG sağlamlığınızın etibarı tərəfdaşı, bu həqiqətən də belədir, bizim sağlamlığımızın tərəfdaşı idi. İkinci, Zero Pollution isə təkrar emal et, dünyamızı xilas et. Həqiqətən də bu belədir. Hal-hazırda dünyamız plastik butulkaların, plastik tullantıların cəngi altındadır və bunu xilas etmək biz gənclərin üzərindədir. Necə deyərlər? Əlbəttə ki, gənc gələcək gənclərləndir. Qeyd edək ki, Enactus çempionatına müxtəlif layihələrlə qatılan komandamız final mərhələsində Azərbaycan Respublikasının Prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyası, Bakı Ali Neft Məktəbi, Bakı Dövlət Universiteti, Azərbaycan Tibb Universiteti, Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin komandaları ilə mübarizə aparıb. Hər zaman belə bir sual olur ki, necə olur ki, hər dəfə siz Enactus olaraq yarışa qatılırsınız və qalib gəlirsiniz. İlk öncə biz bunu qeyd etmək istəyirik ki, komanda ruhu olaraq biz işləyirik, komanda şəklində işlərimizi həyata keçiririk. Bəs komandamız necə formalaşır? Bu suallarda daha çox rastlaşırıq. Komanda formalaşması hissəsində ilk öncə biz Naxçıvan Dövlət Universitetinin tələbləri ilə görüş edirik. Və bir nüansı çatdırmaq istəyirəm ki, komandamıza yalnız Naxçıvan Dövlət Universitetinin tələbləri üzv ola bilərlər. Biz hər dərsin dərs baş
başlanğıcında tələbələrlə görüş həyata keçiririk ki, bu görüş əsnasında Enaktusun nə olduğunu və eyni zamanda Enaktusun tələbəyə nə qazandırdığını öyrədirik. Bundan sonra isə tələbələrə bizə qoşulmaq istəyikləri halda qeydiyyat linkini qeyd edirik ki, bizə qeydiyyat link əsasında müraciət edə bilərsiniz. Tələbələr Enaktusa qoşulduğu zaman onlarda layihə yazma bacarığı, eyni zamanda layihə idarə etmə bacarığı, komandada işləmək bacarığı, gərgin iş rejimində necə olduğunu yaxından öyrənirlər. Enaktus bir sahibkarlıq bir platforması qeyd etsək, tələbələr tata bir sahibkar kimi öz fəaliyyətlərini gələcəkdə bu istiqamətdə apara bilirlər. Üzvlük prosesimizdə bizim rəsmi Instagram və Facebook səhifələrimizdə tələbələr rahat şəkildə qeydiyyatdan keçirlər. Bundan sonra isə biz müsahibə mərhələsinə dəvət edirik qeydiyyatdan keçmiş tələbələri. Bəs müsahibə mərhələsi nə üçün bu sual ortaya çıxır ki, burada biz həmənki tələbələrin istedadlarını üzə çıxarmağımız üçündür. Hansı sahədə bacarıqları vardır, onu öyrənmək istəyirik. Bəziləri media sahəsində bacarığı var, bəziləri mətin yazmaq hissəsində bacarığı var və yaxud da ki, marketing sahəsində bacarığı var. Bu sahələri özə kateqoriyalara bölüb və tələbələri həmənki kateqoriyalarda üzvlük kimi dəvət edirik. Və bundan sonra isə əsas iş bundan sonra başlayır və ən ağır rejim olaraq qeyd etmək istəyirəm. Biz burada artıq komanda formalaşdığı üçün layihələri həyata keçirməyə başlamalıyıq və layihə ortaya çıxartmalıyıq. Və layihə necə ortaya çıxılır? Qeyd etmək istəyirəm ki, Enaktus Birləşmiş Millətlər Təşkilatının dayanıqlı inkişaf məqsədləri əsasında layihələri qəbul edir və biz də 17 prinsip əsasından müəyyən bir sahələrini özümüzə rəhbər tutaraq həmənki layihələrdə üstünlük təşkil edirik. Burada isə biz ilk öncə problemi görürük, ölkədə və dünyada hansı problemlər var. Ekoloji sahədə olsun, tibb sahəsi olsun, təhsil sahəsi, bu da 17 prinsip əsasında müəyyənləşdirir. Bizim də layihəmiz əsasən tibb və ekoloji layihə olaraq da qeyd olunmuşdur. Bu layihələr təsdiq olunduqdan sonra isə biz ta yekunlaşdırmırıq, layihənin prototipi hazırlar və layihəni real biz biznesə çevirməyə çalışırıq və bununla bağlı partner şirkətlərə və eyni zamanda dəstəkçilərə müraciət edirik ki, təbii bizdə layihə hazırdır və bizə köməklik göstərmək üçün bir neçə qurum və özəl şirkətlər bu sahədə bizə köməklik göstərirlər. Və layihə də hazırdır, komanda da hazırdır, hər şey möhtəşəmdir və biz milli çempiona hazırlaşırıq. Milli çempionda əsasən bizim üçün önəmli olan spikerlər olur ki, çünki layihəmiz nə qədər möhtəşəm olsa, müttəşəkkil təqdimat əsasında olmalıdır, təqdimatımız yaxşı olmalıdır. Bu təqdimatda həm spikerlərin bizə, spikerlərin münsiflərə öz fikirlərini çatdırmalı. Eyni zamanda isə oradakı slaytlar vasitəsilə münsif tam şəkildə layihəni öyrənməlidir. Yəni, layihə haqqında tam məlumatlar ətraflı olmalıdır. Bununla bağlı bizim komandalarımız bölünür. Mətin hissəsi yazan bir neçə gəncimiz mətin üzərində çalışır. Mətində tam şəkildə seçilməlidir. Çünki müəyyən bir vaxt aralığı vardır ki, bu da 12 dəqiqəni keçməməlidir. 12 dəqiqəzdə 2 layihə biz məlumat verməliyik. Ondan sonra bunun video hissəsi var, video çəkilişi var, montajı var, spikerlərimiz var, spikerlərin hazırlaşması var və eyni zamanda bizim orada olacaq ala biləcəyimiz münsiflərdən suallar üçün mentorlarımız var ki, bunlar hər biri birlikdə çalışır. Enaktus Azərbaycan Milli Yarışı, Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi, Gənclər Fondu, Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqının dəstəyi və Enaktus Azərbaycanın təşkilatçılığı ilə keçirilir. Cənab Prezidentimiz çıxışlarının birində qeyd etdi ki, artıq ölkəmizdə neft kapitalını insan kapitalına çevirmək lazımdır və gənclərin bütün sahələrdə iştirakının vacibliyi vurğulanmalıdır ki, məhz hal-hazırda gənclər təşkilatları, elə Enaktus Azərbaycan daxili də demək olar ki, gənclərdən ibarətdir, gənclərin irəli getməsi, gənclərin inkişafı, elə bunun özü də bizim layihələrimizin hazırlanmasının özü də bizim inkişafımız üçün demək təməl prinsiplərdən biridir. Qarşıda Naxçıvan Dövlət Universitetinin komandasını ölkəmizi dünyada tanıtmaq kimi məsuliyyətli bir iş gözləyir. Bu mənada Naxçıvanımızı və Azərbaycanımızı təmsil edən Naxçıvan Dövlət Universitetinin bütün komanda üzvlərinə uğurlar arzulayıram.